Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Qara yanvar, qanlı yanvar və ya 20 yanvar faciəsi kimi tariximizə düşən həmin o gündən bugün artıq 32 il keçir. 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə saat 23:30-da Sovet qoşunları Bakı şəhərinə daxil oldu və dinc əhaliyə divan tutdu. Nəticədə yüzlərlə insan qətlə yetirildi. Fövqəladə vəziyyətin tətbiq edildiyi əhaliyə elan olunana dək Rus ordusu 82 nəfərə amansızcasına qətlə yetirdi. 20 nəfəri ölümcül yaraladı. Fövqəladə vəziyyət elan edildikdən sonra isə yanvarın 20-sində və sonraki günlərdə Bakı şəhərində 21 nəfər öldürüldü. Fövqəladə vəziyyətin elan olunmadığı rayonlarda Neftçala və Lənkəranda isə 8 nəfər qətlə yetirildi. Sovet ordusunun qoşunlarının qansız yeridilməsi nəticəsində Bakıda və Azərbaycanın rayonlarında 146 nəfər öldürüldü, 744 nəfər yaralandı. 841 nəfər isə qanunsuz həbs olundu. Rus ordusu tərəfindən 200 ev və mənzil, 80 avtomobil, təcili yardım maşınları, yandırıcı güllələrin törətdiyi yanğın nəticəsində dövlət əmlakı və şəxsi əmlaklar məhv edildi. Həlak olanların arasında qadınlar, uşaqlar və qocalar, eyni zamanda təcili yardım işçiləri və milislər olmuşdu. Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toivo Klar Azərbaycana səfər edəcək. Bu barədə o özünün Twitter səhifəsində məlumat paylaşıb. Klar paylaşımında bunları yazıb. Stat: Brüssel görüşündən sonra Avropa İttifaqı Fransanın birgə səfəri çərçivəsində regiona qayıtmaqdan məmnunam. Səbirsizliklə yaxın günlərdə Azərbaycan və Ermənistan rəhbərlikləri ilə görüşümüzü gözləyirik. Statın sonu. Qazaxlar Nazarbayevin bütün imtiyazlarının ləğv edilməsini tələb edirlər. Artıq sabiq prezident Nursultan Nazarbayevin toxunulmazlığının ləğvi üçün imza toplamaq kampaniyası başlanılıb. Xatırladaq ki, 2000-ci ildə Nazarbayev və onun ailəsinə tam toxunulmazlıq hüququ verilmişdi. Eyni zamanda sabiq prezidentə və ailəsinə ömürlük mühafizə verilib, onları saxlamaq, həbs etmək, pulunu və mülkünü əlindən almaq qanunla qadağan edilmişdi. Bir neçə gün əvvəl isə Qazaxıstanın paytaxtı Nursultan şəhərinin əvvəlki adının, yəni Astananın bərpa olunması üçün də imza toplamaq kampaniyası başladılmışdı. Qarlı hava şəraiti ilə bağlı Azərbaycanın rayonlarında yollar buz bağlayıb, bu səbəbdən də avtomobillər qəza törədi. Şamaxı, İsmayıllı və Ağsu rayonlarından keçən yollarda ona yaxın nəqliyyat vasitəsi sürüşərək bir-birləri ilə toquşub. Onlarla hərəkət edə bilməyən avtomobillər yollarda qalıb. Qəza nəticəsində xəsarət almış sərnişinlər Şamaxı rayon xəstəxanasına çatdırılıblar. Hazırda yolların qardan təmizlənməsi işləri görülsə də, qar yağmaqda davam edir və nəqliyyat hərəkəti çətinləşir. Və sonda yanvarın 21-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buzlu olacaq, arabir tutulacaq. Gecə və səhər bəzi yerlərdə sulu qar yağacaq. Arabir güclənən şimal-qərb küləyi gündüz mülayim cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 0-a yaxın, gündüz isə 4-6 dərəcə isti olacaq. Bakıda da gecə havanın temperaturu 0-a yaxın, gündüz 4-6 dərəcə isti olacaq. Atmosfer təzyiqi 768 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə gecə 70-80, gündüz 60-65% olacaq. Azərbaycanın rayonlarında sabah hava şəraiti əsasən yağmursuz olacaq, lakin gecə və səhər bəzi yerlərdə sulu qar yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 3-7 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta.
şaxta olacaq. Yüksək dağlıq ərazilərdə havanın temperaturu 10-15 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlik bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.